Azərbaycan tərəfi bir neçə dəfə Qarabağla bağlı məsələni gündəmə gətirib və orada antiterror əməliyyatlarının ola biləcəyini heç bir zaman istisna eləmir. Bununla bağlı ən yuxarı pərdədən ən son açıqlama cənab prezidentin Laçın səfərində dilə gətirilmişdi ki, biz artıq onlarla bağlı amnistiya məsələsini gündəmə gətirmişdi, qəbul elə məsələr onunla bağlı başqa bir variantlar fikirləşəcəyik. Daha əvvəlcədə biz artıq rəsmi Bakı olaraq üçüncü dəfə dəvət eləməyəcəyik. Burada mənim anladığım proseslərdən gördüyüm, yəni reallıqda olan nədir? Rusiyanın təqdimatını dedik. Rusiya bunu Amerikalılar iqdam edəcək şəkildə ortaya qoymağa çalışır. Reallıqda olan isə Amerikalılar regionda baş verən hadisələrlə Azərbaycan tərəfi Qarabağdakı erməni separatist rejimin terror qruplaşmalarının müqavimətini qırmaq və masaya gətirməyə çalışaraq deyir ki, əgər masaya oturmasaq Azərbaycan öz suveren hüquqlarına istifadə edib antiterror əməliyyatlar keçirəcək. Gəlin oturun masaya. Bu xəbərin bu şəkildə təqdim edildiyi və vasitəçilik olaraq bunun bir yanaşma olaraq ortaya qoyulduğunu düşünürəm. Rusiya tərəfi də bunu Qarabağdakı ermənilərə Amerikalıların təzyiqi formasında təqdim eləyərək Amerikalıları ittiham eləməyə çalışır bu prosesin içərisində. Amma ümumi mənada əslində bu bənzər hadisə daha əvvəldə olub. Xatırlayırsınızsa bir neçə, təxminən bir il bundan qabaq Brüsseldə 27 sentyabr razılaşmasının söhbəti var idi. Bunu da Rus Telegram kanalları informasiya kimi vermişdilər. Hətta bugün Qarabağ erməniləri ilə Azərbaycan arasında müəyyən bir diyaloğun ortaya çıxması ilə bağlı orada bir struktura, bir mexanizma söhbəti də orada iki dəfə gündəmə gəlmişdi. O xəbərdə əvvəl yalanlanmışdı, ancaq sonra onun müxtəlif parametrləri təsdiqləndi. Qarabağ Ermənistanla daxil hissə. İndi o prosesin Qarabağla bağlı hissəsi ilə bağlı informasiya mübarizəsi gedir, proseslər davam edir bu prosesin içərisində. Və burada olan nədir? Həm Rusiya, həm mənim Anar bəydən fərqli düşündüyüm şey budur ki, Rusiya ilə Amerikanın burada istədikləri sülh prosesini pozmaq deyil, ya da status quo-nu saxlamaq deyil. Status quo-nu özləri təşəbbüs göstərərək öz lehlərinə sülh danışıqlarında təşəbbüskarlığı daha da güzləndirərək davam etmə. Proses necə olacaq? Mən çox istəyirəm. Məndə sual yaranır ki, burada qazançlı çıxan tərəf kim olur? Hal-hazırda mübarizə gedir. Mübarizə gedir. Daha əvvəlki təcrübədən yola çıxaraq deyirik. 27 sentyabrda 2021-in 23-cü ildə səhv eləmirəmsə. Bənzər bir proses ki, belə davam elədi qısaca. Ermənistan tərəfi oradakı maddələrin əhəmiyyətli bir hissəsini qəbullandı. Ancaq Rusiya tərəfi, qərb tərəfi bunu bir uğur irəliləyiş və bölgədə normallaşmaq üçün bir təşəbbüs və ilham verici proses kimi dəstəklədi həm Vaşinqton, həm Brüssel. Rusiya tərəfi də Ermənistanın burada verdiyi proses attığı addımları üzr istəyirəm, normallaşdırmaq üçün attığı addımları qərbin təzyiqi ilə Ermənistanın elədiyi güzəş deyə qiymətləndirib məsələnin məsuliyyətini Paşinyanın üzərinə yıxdı bu prosesdə. İndi bu prosesdə də bənzər hadisənin olacağını düşünürəm mən.